Vəlizadə Anar Afətoğlu 1994-cü ildə Səlyan rayon Gəngən kəndində dünyaya gəlib. 2000-ci ildə Məhərrəm Dadaşov adına tam orta məktəbə gedib. 2011-ci il məktəbi bitirdikdən sonra 2012-2014-cü ildə hərbi xidmətdə olub. 2014-cü ildən xidmətini başa vurduqdan sonra daxili qoşunlarda müddətdən artıq hərbi qulluqçu kimi xidmət edib. 27 sentyabr Qarabağ döyüşləri başlayanda şəhid Anar silaha sarılaraq vətənin müdafiəsinə qalxıb. Şəhidimiz dəfələrlə yaralansa da onu heç kim döyüş meydanından çıxara bilmirmiş. Vətənə olan sevgisi onun yeni dünyaya gələn övladından belə üstün idi. Şəhid deyirmiş ki, öncə vətən, torpaqlarımız azad olsun, sonra övladımı görərəm. Mən oğluma fəxr edirəm. Yəni ki, bugün torpaq uğrunda, vətən uğrunda şəhid olub, yaralanmışdı. Dedim ki, bunu İbladı görməmsən də, heç olmasa bir gün baxdıq varsan sağalandan sonra, gəlb İbladın dünyaya gələb görərsən. Dedi, imkan olsa gələrəm, yaralı-yaralı gəl gedib vuruşmağa. Ora gedib, orada komandalar deyib sən yaralısan da, gedikdən bir az sağalarsan, bizsə bilirik də sən vuruşasan burada. Biz bilirik sən haqqında çox məlumatımız var, göz qabağındadır. Deyib, yox, mən qəbul eləmirəm o, gedib. Getdi gəl müharibəyə. Yəni ki, üstündən 4 gün keçəndən sonra yağlaxtından qıçına, qoluna, qəlbə girmiş, ikinci dəfə yaralandı. Şuşa istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu şəhidimiz. Övladlarımı sənə əmanət eləyib gedirəm. Deyirəm, ay oğlum, elə söz danışma inan. Vətənpərvər idi, həddindən artıq ha. O mənim oğlumdur idi, o mənim dostum idi. O mənim həm söhbətim idi. Mən bütün dərdimi, sərimi onunla bölürdüm. Biz ana-bala kimi olmamışıq, biz əsl dost kimi olmuşuq. Mən şəhid olsam, mənə nəsə olsa, sən heç olmasa 2 ayda, 3 ayda gedib mən övladlarımı yoxlayarsan. Mən gördüm ki, nə qədər onu mən yola gətirsəm də, onun fikri qalıb döyüş meydanında. O deyirdi ki, mənim yoldaşlarım oradadır. Və biz eşitdik ki, yəni, yenidən qayıdı bu. Yəni döyüşə, o demək olar ki, vətən sevgisini hər şeydən üstün tutdu, ailəsindən də, övladlarından da. Yəni onun iki körpə övladı var, bir yaşında Farizi və heç üzün görmədiyi kişi aylıq Fatiməsi. Şəhidlərimizin torpağa olan sevgisi və igidliyi bugün bizlərə bütöv Qarabağı, bütöv Azərbaycanı bəxş etdi. Ancaq deyirdi ki, mənim qardaşlarım qabaqdadır. Mən qardaşlarım yanına gedəcəm. Düzdür, birinci dəfə yaralanda, yenə döyüşə qaydanda mən ona dedim ki, qardaşım, sağalmamsan sən. Dedi, yox, sağalmışam. Dayıca ona dedim, bir qolu qaldır. Qaldırdı, sağ qolun, qolu qalxdı. Sol qolun qaldıranda o qolunu belə qaldırdı. Dedim, yox, sən onu... Yəni, təkəlli dedim, sən elə bir yerə gedirsən ki, dedim, bu təkəlli orada heç bir şey eləyə bilməzsən. Ali baş komandan, prezidentimiz Yəni İlham Əliyev, mən ona çox-çox dərin-dərin təşəkkürlər bildirirəm. Çünki o çox düzgün siyasət tutdu prezidentimiz. Bugün də onun yəni, tutduğu siyasəti, tutduğu mövqü biz dəstəkləyirik. Vətənpərvər uşaq idi. Əsl Azərbaycan qanlı axırdı onunla. Yəni ki, yoldaşların heç vaxt yəni, yaralı olsan atıb qaçmazdı. Yəni ki, döyüşürdü, köməkliyi göstərirdi. Hər cəhətlə. Yəni ki, onların da qanı yerdə qalmayıb, onların qanlarını almışıq hamısını. Budur Azərbaycan əsgərinin gücü, budur xalqın gücü. Şəhid anası, şəhid atası, başınızı dik tutun, Qarabağ Azərbaycandır.